Salam YouTube əzələri və abunəçiləri və mənə bugün yenə sizlər bilən YouTube kanalda görüşüb durgenimdə hayat da xoşəndim. Bugün sizlərə göstərməkçi bulgen saytım əvvəlki sallarda registrasiya qılışını göstərkəndim və müxlislər registrasiya qılışını kod digən caylarını düşünmək qalıbdılar və hazır sizlərə yenə bir təkrarlab biləmə və saytımızda girəmiz və mənə saytımız registrasiya deyən cəyini basəmiz registrasiya deyən cəyini basgənimizdən ki tipəgə imya deydi imya adınızı yazarsınız və bu yergə elektronik poşta poştanızı yazarsınız bu yergə parolinizi yazarsınız və bu yergə parolinizi yazarsınız və mənə bu kod deyən cəyəgə mənə bu kod özünüzünü bittən nömrlərini qoyuşunuz mümkün. Məsələn, yılınızı qoyuşunuz mümkün. Mənə yılınız, məsələn, telefon nömrinizi qoyuşunuz mümkün. Mənə, məsələn, mənə bu kodunu siz İstəb qalışınız gerek. Aks halda mənə bu Bitcoin qarşılıqıya taşlamaqçı bulgeninizdə mənə şu kodunu sizdən soraydı. Niye? Məsələn, telefon nömrəngiz 4-də ya 5-də xərifini yazıb və bulməsə yılınızı yazıb bu yerdə yılınız, bu yerdə telefonunuz yazsanız bu yerləri şərt eməz və mənə bu yerini qoyub və mənə bu yerdəkilərini göstərilənləri qılıb bu yerdə bitişkələrini qoyub registrasiya deyən cəyini basarsınız və basgənizdən sonra mənə bunda login deyən cəyə çıxadı login və mənə bu avtoriz deyən cəyini basarsınız Saytımız inançlı, hazır küp adamlar oynayıp gelmekte. 10 günde 10.000 satış işlep alsa buladı. 11.000 satış. 11.000 satış işlep alsa buladı. Her günüge 1.000 satış birerdi. Mənə bir de göstergelerini görüp birini basarsınız. Mənə birini basarsınız. Hazır sizlerge mene kaşılıkımızı taşlaştan ham göstereyim. Mene saytımızga girdik. Mene saytımızın tüzülüşü. En gerekli cayı bir yerde bizlerge mene bu nerse. Mene iki de mene bu cayların var. Mesela satıp olsanız bir ayda 14 günge mene 30 cent dedi mesela. 30 günge mesela 200 cent alsanız buladı mənə bilərini. Gün sizlere hazır. Esası mənə bu patası deyən gəkirəsiz və pəsirdəki ikisini bəcərəsiz. 10 minutda bəcərib bulasma. Hazır mən bu bəcərib bulganma. Mənə bəcərib mənə. Hər günüyə bir də bir gündə 10 tə çıxadı 1000 satış. Mənə şu saytdan işləb olas. 10 minut vaxtınız getər. Və hazır sizlərə mənə bunda məndə 11.000 satış qılıb qoyğanmam. Və hazır onu Bitcoin qarşılıqıya təşləyimiz. Məgərlikdə mənə bu yerə Money deyən cəyini basəmiz. Windraft deyən cəyini basəmiz. Basgənimizdə mənə bu yerdə FastFootPay qarşılıqıya saxranit qılıngan kodu və mənə bu yerdə mənə minimal 11.000 deydi. Mənə 11.000
Bu yerde hazır yani bu 11 minli bu yerge taşlayımız yani 11 min yani bu kod degende hazır sizler registrasiya kılgende kod koygen bulsanız koyladı şu kodunu yani bu yerge yazışınız gerek şimdi içinizde kalış gerek. Ve mana bu yerini basamız Windows diyenini ve mana kod Bitcoin kashlokunun kodunu doğrusu da göstertilgen ve mana bu yerini basamız ve mana taşladı ve hazır hat kirligen buladı ve hatını içi de kodu bo'ladi. Shu kodni u yerga tashlab podvidit qilinadi. Va mana kod kelgan. Bu yerga kiramiz. Mana bu yerda mana kodi bor. Mana bu yerni kopirovat qilamiz. Kopirovat va saytimizga qaytamiz. Keyin mana bu yerga kodni tashlaymiz. Yani kodunu ve bu yerini basamız ve mana kashlokka ertaga xudo xolasa kashlokimizga borib tushadi bitcoin satoshlari ve mana saytimiz shunaqa o'ynasangizlar 10 kunda bir saytdan 11 ming satosh ishlab olsangiz bo'ladi har gün bir kirib 10 minut vaqtingizni ajratsangiz bir saytda 10 ming satosh ishlab oladi. Bir ayda 30 ming satosh ishlab olsa bo'ladi. Mana bitta saytda mana bunday bir joyga qo'yasiz. Ertalab 10 minut o'ynasangiz bo'ldi. 1000 satosh ishlab olasiz. 10 kunda mana bu minimalnisi 11 ming satosh bo'lganida Bitcoin kashlokiga tashlab olsangiz bo'ladi. Va mana saytimiz sizlarga yoqqan bo'lsa, podpisatsiya bilan qo'ng'iroqchani bosib qo'ying. Saytimizning silkasi videomizning tagida qoldirganman. Keyingi kriptovalyuta saytlarda ko'rishguncha xayr.